Bakı Expo mərkəzində 9-cu Azərbaycan Beynəlxalq Təhsil Sərgisi keçiriləcək. Sərgidə aralarında Amerika Birləşmiş Ştatları, Rusiya, Türkiyə, Hollandiya da olmaqla dünyanın 16 ölkəsindən 124 müəssisə iştirak edəcək. Sərginin ekspozisiyasını 75-dən çox pullu və pulsuz fakültə, ən fərqli ixtisaslar üzrə tədris proqramları və kurslar təşkil edir. Sərgidə əsas diqqət 16 və daha yuxarı yaşda ziyarətçilər üçün nəzərdə tutulmuş ali təhsil və dil bacarıqlarının təkmilləşdirilməsi sektorlarına yönəldilib. Ziyarətçilər sərgi zamanı birbaşa aparıcı ali təhsil müəssisələrinin nümayəndələri ilə şəxsən ünsiyyət saxlaya biləcək və qəbul prosesinə nədən başlamalı olduqları, sənədlərin təqdim olunması müddəti, təhsil haqqı, habelə tələbələr üçün yaşayış yerinin necə təşkil edildiyi barədə məlumat ala biləcəklər. Ümumilikdə sərgi çərçivəsində ziyarətçilərə bakalavr, magistratura, aspirantura, eləcə də ikinci ali təhsil və MBA proqramı, o cümlədən işgüzar xarici dil kursları, təcrübə və treyninqlər üzrə proqramlar təqdim olunacaq. Sərgi oktyabr ayının 11-nə dək davam edəcək. İndi isə regionlarda